Mən nənəni dinləmək istəyirəm. Откуда вы приехали? Из Москвы, из России? Да, мы из России приехали. Ага, мы вас слушаем. Русиядан гелип, bizim qonağımız. Продолжайте, пожалуйста. У ребенка аутизм сначала было мало заметно, потом стали думали просто у ребенка отставание в развитии, надеялись с этим справиться, ходили. Ходили к логопеду, к психологу, были в развивающих центрах, были в реабилитационных центрах, но были у нас небольшие успехи, мы шли, небольшие, но мы радовались этому, мы шли вперед, надеялись на лучшее. Но ребенку сейчас 8 лет, зимой, в январе, на фоне приема лекарства от сопутствующего заболевания, ребенок стал себя вести очень тревожно. Начались истерики. Ребенок стал от всех наших развивающих мероприятий отказываться. Минуточку, пожалуйста. Tercümemizi edək, əziz tamaşaçılarımız, valideynimiz nənədir, Rusiyadan gəliblər, uşağın 8 yaşı var və söylüyür ki, hələ erkən yaşlarında biz düşünmürdük ki, onda belə bir problemlər var, amma uşağın digər yaşıtlarında geri qaldığı bəlli idi. Yəni, hərəkətlərində, özünü aparmasında bəlli idi ki, o yaşıtları ilə eyni səviyyədə deyil. Və biz buna görə müxtəlif mərkəzlərə müraciət etdik, psixoloqlara müraciət etdik. Hər birimiz bilirik də, psixoloq, logoped, defektoloq, yəni müxtəlif adları var, amma ümumilikdə bu xəstəliklərlə uğraşan, çalışan insanlardır, mütəxəssislərdir. Müraciətlər ediblər, amma heç bir, yəni cüzi nəticələr əldə edə biliblər. Amma bu yanvarda uşağın bir xəstəliklə bağlı, artıq dərman müalicəsindən sonra uşaqda dəyişikliklər olub, amma yaxşılığa doğru deyil, pisliyə doğru. Daha da agresivləşib uşaq, daha da belə deyək də, özünün davranışlarında daha da pis belə, necə deyim, ifadə də edə bilmirəm fikrimi. Bilirsiniz, niyə əziz tamaşaçılarımız? Bir valideyn gəlmişdi, uşağı bilirsiniz, özünü başına-başına o qədər döymüşdü ki, uşaq, təsəvvürünüzə gətirirsiniz, valideyn məcbur olmuşdu ki, boks idmanında başa xüsusi dəbilqə ki, geyinirlər. O dəbilqədən almışdılar, uşağın başına geyindirmişdilər ki, uşağın 12-13 yaşı vardı ki, uşaq başına döyəndə, başına zərbələr başına dəyməsin, başını divara vuranda başı zədələnməz. Təsəvvürünüzə gətirirsiniz. Elə uşaqlar, hətta mən şahidə olmuşam, Nurani xan, əllərini dişləyib ətinə qədər dişi batır və onlar hiss eləmir o ağrını. Və yaxud evdə bir isti peç varsa əli yanır, hiss eləmir. Yəni, həqiqətən çox ağır bir xəstəlikdir. Allah göstərməsin. Ну и было принято, после января, было принято решение, что нам надо искать другой метод, может быть, даже нетрадиционный. И мы приехали сюда, собирались мы долго, планировали в мае, но приехали только в сентябре. Сейчас мы здесь полтора месяца. Ребенка мы видим, уже идем в нужном направлении. Слава Богу. Да. Слава Богу. Сейчас ребенок перестал, могу привести примеры, он перестал закрывать свои ушки, когда громкая музыка. Ну, бывает, конечно, когда очень громко, но это любому человеку неприятно. Вот, речь у нас односложная, но одним словом ребенок говорит, очень редко соединяет слова. Сейчас этого стало больше. Минуточку, пожалуйста. Nənə söylüyür ki, biz artıq yanvardan sonra uşağın vəziyyəti kəskinləşdikdən sonra düşündük ki, başqa bir müalicə metodu seçək. Bəlkə ənənəvi müalicə olmasın, qeyri-ənənəvi müalicə olsun, amma ki, uşağa xeyir olan bir müalicə olsun. Və biz Bakıya gəldik, Azərbaycana gəldik. Sentyabr ayında Azərbaycana gəliblər, Bakıya gəliblər və bugünə qədər Uşaq İnkişaf Mərkəzində David Eyxelin və Yosifa Eyxelin müalicəsini götürürlər və artıq uşaqda irəliləyişlər hiss edirlər. Nənə söylüyür ki, artıq uşaq əvvəllər deyir, bərk musiqi sədaları olanda uşaq qulaqlarını tuturdu, yəqin ki, ona pis təsir edilmiş, artıq deyir, biraz azaldıb. Nitqində bir balaca var idi problemlər. Bir balaca var mı indi? Nitqi açılır mı, Yelena xanım?
он чувствует себя, он осознает себя как человек. Есть разница, каким он был и каким он стал. Эти изменения, они визуально, так вот посмотришь, так незаметно, но когда начинаешь разговаривать с ребенком и вспоминаешь его до и после, ты понимаешь, что до он был ребенком, который не осознавал себя в этом мире, и сейчас он понимает, что можно прийти, попросить музыку, станцевать, сделать, показать, что я хочу, что я не хочу. Это есть разница в этом, это большой прогресс. Əslində Yelena xanım çox belə deyim dəqiq məqama toxunur. Bu uşaqlar, autizmdən əziyyət çəkən uşaqlar, ümumiyyətlə harda olduqlarını, nə olduqlarını hiss etmirlər. Yəni, fərqində deyirlər, mən evdəyəm, küçədəyəm, yanımdakı adam mənim anamdır, atamdır, yəni bunların fərqində olmurlar. Amma bu müalicədən sonra, nənənin adı nədir? Qaq basaq. Lyubov. Lyubov xanımın nəvəsi kimi 8 yaşı var. Artıq deyir, o otağa girir, musiqi terapiyası olan otağa. Artıq deyir ki, bu musiqini istəyirəm, oynamaq istəyirəm, rəqs eləmək istəyirəm. Artıq o hiss edir ki, mən varam. O mən varamı hiss edir ki, artıq rəqs etmək istəyir də. Düz deyil. Artıq siz sanki o uşağı biz mənə elə təsəvvür yaranır ki, elə bil uşağı bir kəndirlə bağlayıblar, hə Cəmilə xanım? Elə bil bu müalicə o kəndiri bir-bir o düyünləri o filəxam açır. Aça-aça gedirlər. Yəni uşaq yavaş-yavaş görürsünüz, deyir ki, cümlələri irəlləyiş olur da. Продолжайте, пожалуйста. Ну, еще как положительное могу сказать следующее. У ребенка порой без температуры была очень горячая голова. Просто в один момент все нормально, а в другой момент она становится горячей. Сейчас у нас этого нету. Она бывает иногда слегка горяча, но не до такой степени. Я могу сказать, она теплая становится, чуть потеплее. Вот. Кроме этого, я еще могу сказать, ну, иногда сейчас ребенку, если что-то он не нравится, он может тоже возмутиться, начать, ну, не истерить, а вот где-то в этом ключе. Но сейчас мы не можем... Не хочу и все. Ну, да. Без истерики. Нет, есть немножко, потому что он не все может выразить еще. Но сейчас его можно успокоить, и все это продолжается, ну, недолго. Скажем так, можно найти... Ne güzel, слава Богу. Nene söylüyor ki, uşağın yani adeten bizim bədənimizin hərarəti hansısa bir xəstəlikdən dolayı yüksələndə bizim hərarətimiz olur da başımız isti olur. Amma bu uşağın deyir, həmişə başı isti, isti yox, uşağın başı qaynar olurmuş, qaynar. Müalicədən sonra artıq uşağın başı deyir, hərdən birdən belə az-az istilik hiss edirik, amma o deyir, istilikdir də, isti hiss edirik, amma qaynar olmur uşağın başı. Və uşaq nə isə istəməyəndə o isterik bir vəziyyət gəlirmiş. Çünki o uşaqlar ona görə bax, başına döyür, özünü döşəməyə çırpır, divara çırpır, yəni o etirazlarını bildirəndə. Artıq deyir, indi istəməyəndə o normala qayıdır. Artıq biz istəməyəndə bir şey necə deyirik ki? Yelena xanım, vı qədə zanimayətisiniz? Ukolu toşu deyilir, ləkarsı toşu dəyir? Nə, mən nəspoləyəm, nə adin ximikçisi. Bez ləkars? Bez ləkars. Bez niçəvə? Bez niçəvə. Dərmansız müalicədir. Dərmansız, əz tamaşaçılarımız, Ber David Mərkəzinin müalicələrində heç bir kimyəvi dərmandan istifadə olunmur. Əsas məsələ budur. Yalnız və yalnız fiziki terapiyalardır, fizioterapi otaqlarıdır və o fizioterapiya otaqlarında uşaqlara olunan müalicələr ənənəvi yəhudi müalicələrinin üzərində qurulmuş bir müalicədir. Yəni, bu da Ber David Mərkəzinin dünyada heç bir yerdə açıqlamadıqları özlərinə aid olan bir müalicə metodlarıdır ki, bütün dünya bugün ondan istifadə edir. Və ötən verişimizdə David bəy bizim proqramın qonağı olanda özü söylədi ki, Azərbaycanda bu metoddan istifadə etməyi bacarmaq istəyən mütəxəssislərə mənim qapım açıqdır. Mən bu metodu onlarla öyrətməyə, onlarla paylaşmağa hazıram. Bu, çox böyük bir, çox gözəl bir sözdür, təklifdir.